Sponsorlar Aysmed Klinikası, Astara Çay və Astara Düyü. Mənim süfrəmdəyik, mənim süfrəmdə xoş gördük hamınızı. Bugün uşaq qidasından danışacağıq. Qonağım həkim dietoloq Fuad Məcidovdur. Fuad bəy, xoş gördük. Xoş gördük. Necəsiz? Sağ olun. İşlər, güclər, vəziyyət? Hamısı yaxşıdır, şükürlər. Uşaqlar necədir? Hamısı yaxşıdırlar. Yaxşıdır. Şükürlər, sağ olun. Bugün uşaqlardan nəyindən danışacağıq? Mənə xoş gəldik. Sağ olun, təşəkkür edirəm. Toyuq qızardırsınız? Yox, onu mən qızardım. Yox, toyuğu mən qızartmaq yoxdur. Toyuğu bişirərəm, amma qızardılmış yox. Mən uşaqlar... O fərid onu eləyəcək. Onda yerimizi dəyişək. Uşaqların vazgeçilməz bir qidası var. Toyuq nagetsləri. Bunu yeyirlər uşaqlar, sevərək yeyirlər. Mən ev şəraitində hazırlanmağını göstərəcək tamaşaçılar. Ən azından ev şəraitində hazırlasınlar anaları, elə istifadə eləsinlər, amma bayırda... Yarın fabrikat. Elənişinə onlardan uzaq qalsınlar. Amma bugünkü mövzumuz da, Fərid, çox gözəl bir mövzu qoymuşuz. Uşağa yenə də kabaçki edirəcək uşağa, hə? Uşağa deyil, tək kabaçki deyil. Kabaçki ilə bərabər burada yoxdur, çox gözəl vitaminlər var. Baxın, uşaqları elə böyütmək lazımdır ki, pamuq içərisində onları böyütməyək. Bir, ikincisi, bu nuggetslərə də çox onları alüdə etməyək. Yesinlər toyuğu. Ət də yesinlər, toyuğu da hər şey yesinlər. Amma nuggets vəziyyətində, belə deyək, yağda qızardılmış vəziyyətdə onlardan biraz uzaq qalmaları daha yaxşıdır. Ən yaxşısı onları necə yesinlər? Necə yesinlər? Kabab. Kabab. Soba. Soba. Grill. Izqara. Bax, belə bu şəkildə. Gələcəkdə onu eləyərik, amma bugün biz nə eləyəcəyik? Bugün sən nuggets eləyəcəksin. Nuggets eləyəcəm. Yağı indidən qoyaq qızsın. Qoy, qoy. Amma yağı da eləyəcəm, üzr istəyirəm də yəni. Gələn dəfə sizin məsləhətlərinizi eşidim. Yox, elə, nuggets eləyirsən, sən onu eləmək lazımdır. Yağı bol eləyirik ki, indidən qızsın, yağı bunu qaynayacaq. Mən də, Fərid, bugün sənin əksinə olaraq bayaq dediyin kimi biraz da məndən belə deyək də mənə sataşmaq kimi elədin, bəli, bu xüsusi yemək pişirəcəm, amma mən tam əminəm ki, dadı da, faydası da Fərid sənin nagitsindən heç də geri qalmayacaq. Başlayaq da. %100. Geyin əlcəyə başlayaq. Bax, mən sənə söz dedim, Fuad sözü dedim sənə, həkim sözü dedim, çox faydalı olacaq bu. Super bir yemək olacaq. Mən də Fərid sözü deyirəm, Fuad bəy. Mən elə bir şey hazırlayacağım ki, yəni, barmaqlarımızı yiyəcəyik. Çünki bu qidada sağlamlığın ən böyük keçirikçisi sarımsaq var. Sarımsaq qurtları öldürür. Hündüşkəyə şağ vaxtı verdin nənəm ki, hündüşkəyə qurtlar öldürdü. İnsan da yeməlidir bunu. Antibiotikdir, təbii antibiotikdir. Bəli, bəli, bəli. Sizdə necədir? Başlayın, necə olacaq? Başlayaq. Mən sarımsaqları xırda-xırda doğrayıram, hörmətli tamaşaçılar. Siz neyinizsiniz? Mən bıçaq istəyirəm. Bu bıçaqdan istifadə edə bilərəm. Buyurun, buyurun, siz neyin? Mən heç nə, mən qabağı götürdüm. Verilişdən azıq qabaqdır da, yəni ətimiz də qabaqdır, yəni hər şeyimiz. Bunu belə-belə sonra xırda-xırda. Mənə rəndə də lazımdır, rəndəni götürüm. Qabağı ilə bərabər istifadə edəcəyik. Həmin bu qabağı rəndədən keçirdik. Qabağlı-qabağlı. Qabağlı-qabağlı, bəli, Fəricim. Qabağlı-qabağlı, içiniz rahat olsun. Və mən bu qabağı əlavə edirəm toyuğun, bax, hazır satırlar marketlərdə toyuğun budların. Yuyursunuz, atırsınız bu qabın içində. Sonra bunun içində sarımsağı atırsınız. Bunun dadı çıxsın buna. Sarımsaq olan yeməklər dadsız ola bilməz. Sarımsağı atırıq. Baxın, qarışdırırıq. Sonra istiyot vururuq. Qara istiyot vuracaq, pul biber də vuracaq birazdan. Qırmızı biber. Bol eləyirik istiyotun duzunu. Fuad doktor isə qabaq hələ ki. Qabaqı rəndədən keçirdirəm hələlik. Eləyir. Mən isə duz vururam biraz. Hamısını qatırıq. Qatırıq duzu. Biraz da biber. Biber vururuq. Yağ vururuq, duru yağ. Çox gözəl. Duru yağı vururuq. Bu bizim qabağımız. Duru yağı vururuq. Bu duru yağ da bunun içində oturur da qardaş. Bu, bax. Yağ da onu elərdim elə. Güzel. Əliniz təmizdir, bir dənə sizin xarş edə bilərəm. Elə. Bir dənə sarı kökdən əlavə eləyin də bura, zəhmət olmasa. Sarı kök budur, düzələ. Bəli, bəli, bəli. Bir qaşıq. Tamam, bir dəqiqə. Baxın. Bir çay qaşığı yoxsa yemək qaşığı? Yemək qaşığı varsa əla. Xörək qaşığı olsun. Bəsdir. Əlavə eləyin. Məncə bəsdir. Bir dənə limon da sıxın bunun üstünə, zəhmət olmasa. Bir xörək qaşığı lazımdır. Sıxaq. Siz birin sıxın, zəhmət olmasa. Baxın, rəngi dəyişdi, baxın, gözəlliyə baxın. Çox gözəl ya, süper oldu. Əla. O birini də sıxım, yoxsa bir yarısı bəsdir? Bəsdir. Biraz o da sıxın, eybi yoxdur. Bunları gözəlcə rəndədən keçirdirik, Fəricim. Qabaq
vitamin A və beta-karotinlə. Uşaqlara kabaq yedizdirmək olar. Daha sonra hansı meyvələri, tərəvəzləri yeməlidir? Bax, indi kabağın mövsümüdür. Bəli. Yaz, yay mövsümü. Bol miqdarda istifadə edin. Kabağın faydalarını deyim sizə. Azərbaycanda bitir kabaq. Bəli. Yox, onu dəqiq deyə bilmərəm. Uşaqlar elə yeməyi ki, bizdə bitən olsun da baha olmasın. Onu dəqiq, ucuzdur. Elə bir bahaçılığı yoxdur kabaq. Uşaqlar hamısı o qədər pul çıxır. Yox. Mən sizə belə deyim də, razı deyiləm. Kabaq o qədər də bahalı bir ərzaq deyil. Amma Azərbaycanda bitib bitmədiyimi tam dəqiq şəkildə mən heç bir şey söyləyə bilmərəm. Faydası, vitamin A, beta-karotin bir də liflərlə zəngindir. Bağırsaq üçün, qəbizlik üçün, metabolizma üçün. Arıqlamaq üçün, göz üçün, hər şey xeyir. Görmək üçün kabağa çatan yoxdur. O da vitamin A, beta-karotin hesabına. Getdi soyuducuya, biraz qalmalıdır. Soyuducuya niyə gedir o? Dondurucuda qalmalıdır, o elə bir məhlul, o dada çıxmalıdır. Başa düşürsən, mənim yadımdan çıxdı bir şey, bunu deşməli idim. Baxın, bunu bura, belə çimdikləməliyəm belə. Getsin, içində otursun da. Kabak burada tək deyil, kabağın yanında bir dənə də kartoşkadan istifadə edir, kartofdan süzgəcdən keçirir, hörmətli xanımlar. Bu sobada bişəcək? Bəli, bu sobada bişəcək. Bir ədəd kartof bəsdir, burada bax, bir yarım bir kabak götürdük və bir ədəd orta boy bir kartof götürürsünüz. Bunları gözəlcə rəndədən keçirdirsiniz. Fahad doktor, uşaqlara gün ərzində. Kalori nə qədər olmalı uşaqların kalorisi? Baxın, uşaqların ümumiyyətlə bu kilodan asılı olaraq gündəlik, məsələn, gün ərzində kalori olaraq dəyişir. Məsələn, bax, yaşdan da asılı olaraq o elənçdə dəyişir. Məsələn, gündəlik kalori olaraq uşaqlar üçün normal, yəni kilo artıq kilo olmasın deyə, normal qidalanması üçün gündəlik 700-800 kalori tam yetərli. Ən uzağı 1000 kalori tamamilə. Amma onun tərkibi ondan çox olduğu zaman al sana artıq çəki. İndi sən xəbərin var da uşaqlarda. Belə-belə uşaqlar olur, yekə-yekə. Bəli, yekə-yekə. O da vitamin D çatışmazlığı, kalsi çatışmazlığı, metabolizmanın pozulması. O niyə yaxşı olur bizim insanlarda? Əvvəllər biz bilirik ki, Türk xalqı həmişə uzaboy, hündürboy olub. Yəni, genetikadan da asılıdır, amma indiki xanımlar 60-70 faizi kiçik boy, 1.60-dan ayına qalxmır. Niyə? O da yenə bu problem, bu problem. İllər əvvəl, yəni indi bu dəqiqədə Çində var idi. Çin neynədir? Neynədir danışında? Neynədir? Çin neynədir? Çörəyə xüsusi maddə o vitamini qatdı, çörəklə insanlara çatdırdı. Və yavaş-yavaş indi Çin əhalisi boyu yavaş-yavaş artır. Artır. Yəni, bizdə də qidamızdan asılıdır da bu. Bəli, qidadan asılıdır, bir də həyat tərzindən asılıdır. Bayaq sözünün əvvəlində dedim, vitamin D deyilən bir vitamin var. Deyim, yox. Olmazsa D, D vitamini. D çatmır məndə. Əsəbləşirəm tez-tez. Səndə... Həkimə getdim, dedi ki, əsəblə, dedi ki, sənin nə problemi var? Bir D vitamini çatmır. Mən sənə bir şey deyim, bax, həkim kimi... İçirdim, çörənin üstünə yətə yaxın bilmir. Mən sənə həkim kimi bir şey deyim. Ümumiyyətlə, indi bax, hal-hazırda, bax, burada studiyada olan, bax, işləyənlərin yoxlasaq, 5 nəfərin aşağısı ikisində D vitamini çatışmazlığı olacaq. Kabak yemir ona görə. Kabak yeməklə bərabər, qidalanmaq və bir, qeyri-düzgün qidalanmaq. Təmiz havada olmamaq, iki, aktiv hərəkət tərzi keçirməməsi, hamısı məndə var, vallahi. Bunlar vacib faktorlardan biridir. Bir, ikincisi də ki, o uşaqların böyüməsi. Mən buradan fürsətdən istifadə edeyim. Velilərə, valideynlərə, xüsusən analara, uşaqlarınızı böyütdüyünüz zaman, uşaqlarınızı bir daha söyləyirəm. Qapalı bir mühitdə saxlanır. Əllərinə planşet verib evə salmayın. Çünki o uşaq getməlidir, dəyməlidir küçədə, qumla oynamalıdır, D vitamini dəyməlidir. Fəridin dediyi kimi uşaq əlləri qumun içərisində olacaq. O qumdan oynayandan sonra uşaq yemək yiyəcək. Qorxmayın onunla, bizim insanlar bilirsiniz nədir? Fərid, uşaq əlləri yüngül bir balıcı yerə batan kimi, al sənə, çeşməni açır da yür onunla, lazım deyil. Əlim ələ təzəlizə yumuşam, əli? Heç bir şey lazım deyil, qorxmayın onunla. Sonra bol miqdarda su verin, uşaqlarınız çoxlu miqdarda su içsin. Çörək məsələsində ehtiyatda olun. Bol miqdarda çörək yox, çörəyin yerinə, bu nagits yesin. Nə qədər içməlidir su? Hər kilosuna 30 qram su içmək lazımdır. Uşaq, elə bir 15 kilo olursa? Baxın, hər bir uşaq, bir dənə buradan bir şey deyim. Baxın, uşaqların ideal çəki formulu var, bir də ideal boy formulu var. Mən bilirəm ki, insanları, valideynləri narahat edən məsələlərdən biri odur. İdeal çəki necə hesablanır? Bax, Fərid, yaş, uşağın yaşı, məsələn, tutaq ki, 10 yaşında uşaqdır. 10 yaşı vururuq 2-yə, üstə gəlirik, həmin o alınan cavabın üzərinə gəlirik.
10 rəqəmini. Məsələn, 10-u vurdun 2-yə 20, üstə gəl 10, 30. 10 yaşında uşağın ideal çəkisi, ideal çəkidən gedir söhbət, 30 kiloya qədər, yəni 28-30 arası. Yəni yaş, vuraq 2, üstə gəl 8 və ya 10. Oldu bab, uşağın ideal çəkisini bildir. İdeal boy, Fərid. Necə ölçülür? Maalesef, ideal boy necə? Əgər narahat olursa uşaqlarınızın boyu üçün, üzr istəyirəm. Yaşı burada artıq fərqlidir. Yaşı vurursunuz 5-ə, üstə gəlirsiniz 80-i. Məsələn, 10 yaşında uşaq, onu vurdunuz 5-ə 50, 50-nin üstündə 80, 130, 130. Demək, 10 yaşında uşağın ideal boyu normada 1 metrə 30 santi ideal boydan gedir söhbət. Bax, bunlara əgər bax, uşağınızı bax, bunu evdə də yoxlaya bilərsiniz. Amma bir daha söyləyirəm, uşaqlarınızın bütün bu faktorlar qidalanmadan çox-çox asılıdır. Əgər uşaqlarınıza hal-hazırda, belə deyək də, bazarda da, dükanlarda da, bax, Fəridin pişirdiyi bu nuggetslərdir, o hazır bişmiş qidalardır, daha adlarını çəkmirəm reklam olmasın deyə, onlardan uzaq tutmanızı, şirin qazlı içkilərdir, bunlardan uzaq tutmanızı məsləhət görürəm. Nə badə, elə şeylərdən istifadə eləməyir. Sonra məktəbə gedən uşaqlarınız, məsələn, necə uzaqlaşdıraq uşaqları elə? Uşaq, onu, o bilirsən necədir, Fərid? Adam üzrünə duruşu istəyirəm. Uşaq çox şey istəyər. Sadəcə o istəməyi bilirsiniz necə aradan götürmək lazımdır. O da valideyndən asılı olaraq, əgər uşaq, belə deyək də, inad edirsə, deyirsə ki, mən bunu istəyirəmsə, evdə gözəlcə bir, belə deyək, bir hamburger kimi bir şey hazırlaşdırınlar, məsələn, analara bunu deyirəm. Toyuğun döşətini götürürsünüz, sadə, bir dənə hamburger çörək, toyuğun döşətini qoyduz, üstünə kahı qoyduz, üstünə 2 dilim pomidor qoyduz, üstünə ağ peynir qoyduz, üstünə bir dənə də kahı qoyduz, bir dənə də çörək qoyduz, bükdün, al sənə, verdin uşağına. Vəssalam, hər sağlam, faydalı, heç bir zərarı da yoxdur. Bildiyin ki, bu hamburger nədən hazırlanır? Amma başqasının, başqa yerdə nədən, hansı yağdan, nələr ora qatılır, hansı ətdən istifadə olunur. Bax, bunlar çox önəmli. Biraz mübahisəli bir məsələlərdir. Ona görə uşaqlarınızı mən hər zaman deyirəm, elə qidalardan uzaq tutmanızı məsləhət görürəm. Uşaqlarda iştahsızlığı necə aradan qaldırmaq olar? Bu haqda birazdan Fuad bəy məlumat verəcək, indi isə reklamlardır. Verilişimizin sponsoru iSmed Klinikasıdır. Bu müasir klinika peşəkar mütəxəssisləri və ən yeni tibbi cihazları ilə daim xidmətimizdədir. Belə cihazlardan biri də fibroskandır. Fibroskan qaraciyər diaqnostikasında ən son nailiyyətlərdən biri hesab olunur. Göstərişləri çoxdur. B, S, D hepatitləri, qaraciyərin alkoqol xəstəlikləri, seroz, piylənmə və bərkimənin müəyyən olunması. Fibroskanın müayinəsi qeyri-invaziv üsulla həyata keçirilir, yəni orqanizmə müdaxilə edilmir. Müayinənin heç bir ağırlaşması yoxdur. Ən əsası, diaqnostika çox dəqiqdir. Ünvan, Məhəmməd Hadi 2, Xalqlar Dostluğu metrosunun yaxınlığı. ISMED-ə gedin, siz də sağlam olun. Verilişimizin sponsoru Astara çayıdır. Bu çay yerli ad, təbii dad şüarına həmişə sadiq qalır. Yəni, adı da özümüzündür, dadı da özümüzündür. Şirkətin iki brendi var. Astara çay brendi və Asti brendi. Astara çaya aiddir. Bu gördüyünüz məxməri, iri yarpaqlı, ekstra pür rəngi və may çayı. Asti brendinə isə aiddir. Gold, incə, ən üst yarpaq, ən qiymətli premium. Daha sonra isə buket növü. Siz də alın, siz də razı qalın. Bütün marka şəbəkələrində var. Bir də onu da deyim ki, bu çayın içinə heç bir xarici markalı çay əlavə olunmur və 100% qatqısızdır. Ulduz 0606-ya zəng eləsəz, qapınıza da çatdırarlar. Verilişimizin sponsoru Astara düyüdür. Astara düyü yerli məhsuldur. Bu düyü Astarada becərilir, Astarada əkilir və qablaşdırılır. Orqanik düyüdür, yerli düyüdür. Müxtəlif növləri var, Haşimi, Apollo, yumru düyü və pəhrizdə olanlar üçün qara pəhriz düyüsü də var hətta. Yəni, Astara düyü sizi düşünür, sizi sağlamlığınızı düşünür, Haşimi növü. Bu növü yadda saxlayın, gedin marketlərdən alın, bişirin, qonşularınızı qısqandırın.
iSmed klinikası Fibroscan cihazını təqdim edir. Fibroscan qaraciyər diaqnostikasında ən son nailiyyətlərdən biri hesab olunur. Bu cihaz virus hepatitlərinin, qaraciyərin alkoqolla bağlı və ya qeyri-alkoqol mənşəli yağlanmasının, autoimmun hepatitlərin ortaya çıxardığı fəsadların, yağlanmanın aşkarlanmasında ən önəmli vasitədir. Fibroscan müayinəsi orqanizmə müdaxilə olunmadan aparılır və heç bir ağırlaşması yoxdur. Diaqnostikası çox dəqiq və mükəmməldir. Qaraciyərinizdə problem varsa, onları Fibroscan deyəcək. Sponsorlar iSmed Klinikası, Astara Çay və Astara Düyü. Sponsorlar iSmed Klinikası, Astara Çay və Astara Düyü. Reklamlar bitdi və mənim artıq işim bitmək üzrədir. Fuad doktor. Sən bitirirsən, amma məndə hələ... Məni qoymursan işimi görməyə. Sizə sual verirəm. Mənə maşallah o qədər suallar verirsən ki. Biraz mən danışım. Burada. Aha, sən danış, tamam. Mən bir dənə danışım. Sən naqetsin və davam et. Siz işləyin. Davam et. Fuadı qoymursan işləməyə və danışmağa. Bir dənə tamaşaçılar baxsın buna. Bugün o gündür. O günləri o gün idi. Amma bugünkü gün o gün deyil. Bəli, məni qoymursan. Eybi yoxdur. Birazdan danışacağıq. Mən yeməyin bişirilməsi haqqında məlumat verim tamaşaçılara. Artıq yağımız qaynayıb. Yağ qızmalı deyil, qaynamalıdır. Aha. Sonuncu səviyyə qaldırırıq və artıq buzlanıb. Bunu əlavə edirik bura. O qaymaqdır elə, yoxsa? Bu nişastadır, undur, yumurtanın ağıdır. Hindistanlılar iki yumurtanın ağıdır. Elə bir Hindistanda da bu yemək var. Daha çox, onlar çox acı eləyirlər. Acı? Bax, bax, acı eləyirlər onlar. Bax, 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 gözəlliyə bir dənə. Heç sadəcə... Tamaş edin, bax bunu yavaş yavaş elə. İndi sadəcə səs gələcək, o səsi bir də eşidin də sadəcə. Bax. Qaçmaq lazım. Bax. Aşağı özüm elədim ki, verilişdə çox sıxmasın səs. Baxın, indi sonra indi bunu da atırıq bunun içinə. O qədər yağ çox zərərlidir. Elə bir pis nəticə çıxır bizim danışığımız. Çox zərərlidir, olmaz. Elə bir uşaqların başının üstündə mələk deyənim. Mən pis niyyətli mələyəm, siz xoş niyyətli mələksiniz. Mən belə deyirəm, siz belə deyirsiniz. Yəni əslində supersin sən. Elə olmalıdır. Siz nə edirsiniz? Mən demək ki, kabak getdi bura, kartof getdi, cəfəri, yarım dəstə cəfəri getdi. Biraz da yarım dəstə yaşıl soğan. Bir də iyiyim. İyə bax. O, ədviyyatlarım iyidir. Sarı kökün iyidir. Elə, sonra da bura ağ pendir. Pendir əlavə edirik. Bu pişəcək də sobada. Bəli, sobada pişəcək fər üçün. İştahsızlıqla bağlı reklamlardan əvvəl sual verdim sizə. Hə, iştahsızlıqla bağlı. Bəli. İştahsızlığın səbəbləri çox olur, müxtəlif. Mədə bağırsaq yoxlanmalıdır, bir. İkincisi, uşaqlarda dediyim kimi, qalxana bənzər vəzi yoxlanmalıdır, iki. Üçüncüsü, qurd invaziyası, mütləq, askarit, liablə, bunlar yoxlanmalıdır. Əgər bunlar varsa, mütləq doktora müraciət edirsiniz, onlara uyğun müalicənizi aparırsınız və o iştahsızlığı aradan götürmüş olun. Əgər hər hansı bir uşaqda, ümumiyyətlə Fərid, iştahsızlıq varsa, ona görə onun üstü mütləq doktora müraciət edin. Amma əgər bu problemlər uşaqda yoxdursa, Fərid, yoxdur da uşaqda bu nə qurd, nə zob, nə mədə bağırsaq, hər şey normaldır. Və uşaq yemək istəmir. Əcəb eləyir, yeməsin, Fərid, yeməsin. Nə işin var onunla? İşin olur. Yemirsən uşağa yemək. Mən bacım qızı da yemir. Öldürür, yemir. Əcəb eləyir, öldürmək də lazımdır. Əcəb eləyir, yemir. Sana nə? O da elə deyir də, deyir əcəb elə. Düz eləyir, o yeməmək xəstəlik demək deyil. Əcəb eləyirsən, əcəb eləyirsən. Adı nədir? Aybəniz. Aybənizcəm, əcəb eləyirsən, yemə qızı, yemə. Keyfinə bax. Məcburi olaraq uşaqları yedirtmək lazım deyil. Bunu mən sizə tam əminliklə deyirəm. Uşaq özü istədiyi zaman gəlib deyəcək ki, ana, mənə yemək ver, mən yemək istəyirəm və ya ata mənə yemək ver. Bizim insanlarda bax o xüsusiyyət var ki, bax məcburi olaraq uşağı yedizdirirlər ki, güya ki uşaq yiyən uşaq sağlam olur. Düzdür, yemək... mən yiyən olmuşam da heç bir həyatım boyu xəstələnməmişəm. Ha, maşallah, nə gözəl. Mən nə uşaq vaxtından immunitetim elə yaranıb ki, mənim. Aha. Qardaş xəstələnmirəm də mən. Allah uzaq eləsin. Yəni bəzi əsəb falan onu qoysa, yəni mən indiyə qədər qrip olmuşam uzağı. Aha. Nəlim, belə ondan başqa bir dənə sürtsəyi olmuşam təzəliyicə keçən il. Aha. Belə o da olmaz. Uşaq vaxtı o qədər xəstələnməmişəm ki, yəni o qədər sağlam olmuşam. Sürtsəyi də tutmayıb məni. Təzəliyicə tutdu Almaniyada. Soba artıq qızıb. Qızıb. 250 dərəcədə. Gəlir. Ver sobaya. 5 dəqiqədən sonra sobaya gələcək. Gözəlliyə bir dənə sadəcə tamaşa eləmək lazımdır. Mən göstərim. Hələ tam qızarmayıb, baxın bir dənə. Bax, rəngə bax.
Hayifdir, bundan varsa bəzi də qızarlardım. Uşaqlar şirniyyatı da sevir, doktor. Şirniyyatı sevməyən yox ki, böyüklər də şirniyyatı sevir. Siz də sevənsiniz şirniyyatı. Yəni, belə də, yəni ki, o şirniyyatsız qalmamaq məsələsi olmasın. O şirniyyatı nəinki uşaqlar, böyüklər də sevir. Şirniyyatsız qala bilməyən mənim yanıma gələn insanların 85%-ı birinci növbədə onların əsas dərdi. Deyir ki, doktor, nəyi kəsirsən kəs. Şirniyyatı kəsmə. Nəyi kəsmə, şirniyyatı kəsmə. Amma bir nömrəli, orqanizmin bir nömrəli zərərli vərdişlərindən biri nədir, Fərid bəy? Nədir? Fəridcim, şirniyyat. Şirniyyatdan ehtiyatlı olmaq lazımdır. Şirniyyatı əvəz eləyən qidalar. Ən azından bilirsiniz necə? Yaz yay mövsümüdür indi, doğrumu? Bəli. Baxın, xəmirli şirniyyatların yerinə, şükür Allaha, dondurmalar var. Götürün uşaqlarınıza və ya özünüzə dondurma yiyin, o da sizin üçün şirniyyat. O, bəli, deyə bilərsiniz ki, 100 qram dondurmanın kalorisi ilə... Astara çay. Çox sağ ol, təşəkkürlər. 100 qram paxlavanın kalorisi eynidir. Amma, bəli. Amma, paxlavanı biz yediyimiz zaman mədə bağırsağımız o qədər əziyyət çəkir ki, dondurmanı yediyimiz zaman o qədər əziyyət çəkmir. Ona görə, doktor kimi sizə deyim, şirniyyat istəyən insanlar, uşaqlarınız olsun, özünüz olsun, yaz, yay mövsümündə dondurmaya üstünlük verin. Və ya şokoladlara, o da qara şokoladlara, tam təbii şokoladlara üstünlük verin. Onun həzm prosesi paxlavadan da, digər unlu məmulatlardan da daha rahat gedir. Yəni, mədə bağırsağı əziyyətə salmır. Mır. Bol miqdardır, bax, bədən. İstiyyotdan qorxmayın. Çünki acılı qidalar nə edir, Fərid? Bizim metabolizmamızı sürətləndirər. Çox-çox faydalıdır. Bu uşaq yiyəcək, indi edir. Bəli, çox vurmuyordu. Bax, bədən üçün. Və sal. Və getdi sobaya. Demək ki, onun tərkibində nə oldu? Bir dəfə də deyək, göndəsinlər. Baxın, qabaqdır. 1-2 ədəd yetər. Bir dənə kiçik, orta boy bir dənə kartofdur. Sonra yarım dəstə cəfəridir. Yarım dəstə yaşıl soğandır. 2 ədəd yumurtadır. Bir 50-60 qram ağ peynirdir. Və bunları qarışdırır, rəndədən keçirib. Qarışdırırıq gözəlcə, axırda, sonda, belə deyək. Üstünə yumurtanı da əlavə etdikdən sonra qoyuruq 180 dərəcə, 200 dərəcə sobaya. Məyyəm, bir az pişdikdən sonra, Fəridcim, yadınıza salam, bir 10 dəqiqə sonra pişməyə qalmış çıxardacaq üzərinə sarı pendiri də əlavə eləyəcəyik. Holland pendiri də əlavə eləyəcəyik, rəndədən keçiririk və bir xörək qaşığı da nədir bu? Qara çörək otu. Qara çörək otu. Çox gözəldir, mədə bağırsaq. Dilə bu qara zirə otu, qara zirə yağı. O yağı öz növbəsində, amma bax, buradan həkim kimi bilsə deyib. Çox insanları narahat edən bir məsələ var. Bir doktor, mən yemək yedikdən sonra köpürəm. Birincisi, köpürsünüzsə ondan qorxmayın. Köpürsünüzsə, demək ki, mədə bağırsağınız işləyir. Demək, o fəaliyyətdədir. Orada, yəni, həyat var ki, o köpür. Bəli. Ondan köpdən qorxmaq lazım deyil. Amma köpürsünüzsə, birinci, çox narahat olursunuzsə, birinci, doktora müraciət edin. İkinci, buradan mən sizə deyim, fürsətdən istifadə edərək, mütləq qara çörək otu. Hər gün bir çay qaşığı qara çörək otunu götürürsünüz, su ilə onu içirsiniz, köpünüzdən, qazdan əsər alamət qalmayacaq. Bunu tam əminliklə sizə deyirəm. Amma köpdən, qazdan qorxmağa, panik etməyə dəyməz. Bir daha söyləyirəm, əgər köp bağırsaqlarınızda, mədədə, bağırsaqda köp varsa, demək ki, bağırsaq mədə işləyir. Vay o gündən ki, mədə bağırsaq sakit, heç bir biruzə bir şey göstərmir və birdən-birə al sənə problemləri meydana çıxar. Hamısı birdən çıxar. Bəli, birdən çıxar. Bax, o yaxşı bir iş deyil. Yaxşı, yəni ondan diqqətli olmaq lazımdır. Mənim yeməyim artıq hazırdır. Bunun yanında kartof da eləyə bilərdim, eybi yoxdur, vaxt azdır. Hazırdır, gördün necə? Bəh, qızardı. Qoyuruq salfetdən yağı çəkilsin biraz. Çünki çox yağlı yeməkdən, Fuad bəy də eşidək. Birazdan bunun yağı çəkiləcək və yeyə bilərik. Mənim əsas, çox üzrəm, sözünü kəsirəm də, bax, həkim kimi mən bir dənə də bir şey deyim. Yiyin, bax, pişirdiniz, tamam, bax, burada da hamısı deyin, yiyin. Ən əsas məsələ bilirsiniz nədir, Fərid? Nədir? Onu nəyinə yeməyəcəksən, Fərid? Kartofla çörəyinə. Ay, supersin ya, harika. Ya, bu oğlan superdir ya, aferin, səni aldışlayıram.
onu nə badə çörəklə, kartofla yeməyəcəksən? Nə badə kartofla, çörəklə yeməyəcəksən? Bir badə yemək olar da. Bunları nə ilə yeyir? Olmaz. Su da olmaz. Su ilə olur. Bir badə su. Su ilə olar. Onu nə ilə yeyəcəksiniz? Bax, bunlarla yeyəcəksiniz. Bax, belə qoyacaqsın, bax, belə. Onları da qoymaq. Qoyun. Sonra mənlə dava eləməyin, verilişdə sonra deməyin. Baxın, soğan, pomidor, badımcan, biber, yəni tərəvəzlə, toyuq da, ət də, kebab da, bastırma da, nə bilim, ızqara da, əti, çörəyi, kartofu sevməz. Tərəvəzi sevər. Mənim əziz Azərbaycan xalqım, mənim həmvətənlərim, bunda çox diqqətli olun. Çünki ətlə, kartoşka və yanında da çörək getdisə bitti, mədənin. Çox üzr istəyirəm, anası ağladı. Bitti, bitti. Vallahi can, bitti, o mədə öldü. Sonra da bir neçə il sonra deyirsiniz ki, mədədə nə yarandı? Ağlama. Mədədə nə yarandı? Polip. Mədədə nə yarandı? Və iraq olsun ciddi xəstəliklər. Buyur, ikincisi, həkim kimi sizə söyləyim. Bizim Azərbaycan xalqı yeməklə bir yerdə nə xoşlayır? Bayaq dedin. Nə içmək? Su içmək. Olmaz. Yeməklə bərabər, dur bir dəqiqə ya, dur sözümü deyim ya, şərab. Qoymur ya, mənim sualdan qoymur. Sual yaranır da. Hə, yaxşıdır. Sudan zarafat edirəm. Şərab içmək olar, şərab. Hə, bak, deyəndə, bir dəqiqə, suyu deyim sonra. Baxın, yemək yediyiniz zaman, bak, mən yemək yiyirəm. Nə badə yeməklə bir yerdə su için. Siz olun, onu doğru elə bir şey eləməyin. Niyə? Hə, boğazınızda qalıbsa az miqdarda bir iki qurtum içmək. Ondan için, ondan işim yoxdur. Amma yemək yiyim və çoxlu miqdarda, bol miqdarda suyu da için mədənin bir nömrəli xəstəlik törədən faktorlardan biri odur. Mədə şirəsini yuyar, təmizləyər, prosesi bozar və ileridə xora xəstəliyinin əmələ gəlməsinə gətirib çıxarar. Buyur. Mədəm ağrıdı acıcıqdan. Səhərdə heç yeməmişəm. Reklamlardan sonra yeyəcəm onu. Ye. Otlarla bir gəl. Reklamlar. Verilişimizin sponsoru Ismet Klinikasıdır. Bu müasir klinika peşəkar mütəxəssisləri və ən yeni tibbi cihazları ilə daim xidmətimizdədir. Belə cihazlardan biri də fibroskandır. Fibroskan qaraciyər diaqnostikasında ən son nailiyyətlərdən biri hesab olunur. Göstərişləri çoxdur. B, S, D hepatitləri, qaraciyərin alkoqol xəstəlikləri, seroz, piylənmə və bərkimənin müəyyən olunması. Fibroskanın müayinəsi qeyri-invaziv üsulla həyata keçirilir, yəni orqanizmə müdaxilə edilmir. Müayinənin heç bir ağırlaşması yoxdur. Ən əsası, diaqnostika çox dəqiqdir. Ünvan, Məhəmməd Hadi 2, Xalqlar Dostluğu metrosunun yaxınlığı. ASM-də gedin, siz də sağlam olun. Verilişimizin sponsoru Astara çayıdır. Bu çay yerli ad, təbii dad şüarına həmişə sadiq qalır. Yəni, adı da özümüzündür, dadı da özümüzündür. Şirkətin iki brendi var. Astara çay brendi və Asti brendi. Astara çaya aiddir. Bu gördüyünüz məxməri, iri yarpaqlı, ekstra pür rəngi və may çayı. Asti brendinə isə aiddir. Gold, incə, ən üst yarpaq, ən qiymətli premium. Daha sonra isə buket növü. Siz də alın, siz də razı qalın. Bütün market şəbəkələrində var. Bir də onu da deyim ki, bu çayın içinə heç bir xarici markalı çay əlavə olunmur və 100% qatqısızdır. Ulduz 0606-ya zəng eləsəz, qapınıza da çatdırarlar. Verilişimizin sponsoru Astara düyüdür. Astara düyü yerli məhsuldur. Bu düyü Astarada becərilir, Astarada əkilir və qablaşdırılır. Orqanik düyüdür, yerli düyüdür. Müxtəlif növləri var, Haşimi, Apollo, Yumru düyü və pəhrizdə olanlar üçün qara pəhriz düyüsü də var hətta. Yəni, Astara düyü sizi düşünür, sizi sağlamlığınızı düşünür, Haşimi növü. Bu növü yadda saxlayın, gedin marketlərdən alın, bişirin, qonşularınızı qısqandırın. Müasir tibbi avadanlıqlarla təchiz olunan Ismet klinikasında əsas məqsəd dəqiq diaqnozun qoyulması və düzgün müalicənin aparılmasıdır. Klinikanın laboratoriya, oftalmologiya, pediatriya, fizioterapiya, gastroskopiya və digər şöbələrində peşəkar həkimlər çalışır. Sağlamlığınızı Ismet klinikasına etibar eləyə bilərsiniz. Ünvan: Məhəmməd Hadi küçəsi 2, Xalqlar Dostluğu metrosunun yaxınlığı. Nedir süfrəyə? Çay yoxdursa, heç nəyin ləzzəti yoxdur. Bu ətri, bu dadı,
bu doğma ləzzəti heç nə əvəz edə bilməz. Qatqısız və təbii Astara çay. Bax, bu oldu əsil çay dəzgahı. Astara çay, yerli ad, təbii dad. Sponsorlar Aysmed Klinikası, Astara çay və Astara düyü. Sponsorlar Aysmed Klinikası, Astara çay və Astara düyü. Mənim süfrəmin qonağı həkim dietoloq Fuad Məcilovdur. Fuad Məcilov artıq möhtəşəm reseptini hazırlayıb və çox gözəl bir reseptdir. Supersin abi. Super bir reseptdir. Bu gün çox gözəl bir, super bir yeməkdir. Qabaqdır, kartofdur, yumurtadır, cəyfəridir, yaşıl soğandır. Canım sizə deyilsin, ağ pendirdir. İndi də bunun üzərinə əlavə edəcək, hörmətli mənim həmvətənlərim, sarı pendir. Otu da əlavə edədir, doktor. Hansı otu? Qalmayacaq, həm sağlıqlı, həm doyuzdurucu, həm də bax çox insanlar. Bunu anası pişirənə qədər uşağı yuxu tutacaq. Ya, indi bu iş yer, bu iş yerində deyirəm. Bu verilişdə bu qədər çəkdi. Əslində bu yarım saata hazır olur bu. Belə bir şey deyil. O inandırım sizi ki, çox insanlar soruşur ki, doktor biz nə pişirək, nə yeyək? Baxın, hörmətli xanımlar, bəbəylər, çox gözəl bir yemək elədik və sarı pendirdən sonra qara çörək otu, bax, belə əlavə edirsiniz. Baxın. Və veririk sobaya. Və verəcəyik sobaya, belə üstünü də bəzəyə, bax, belə. Bəsdir. Bir dəqiqə Fəriçin, bir dəqiqə. Bu şora qatırsan bu çörək otunu, bir də dad olur. Sağ, tamam, getdik. 5 dəqiqədə gedir soba. Qaşıq da gedir. Əla. Beləliklə. Super, əla, çox gözəl. Keçən dəfə rayona getmişdim. Dəniz kənara getdim, qarpız yedim, qarpızına şorbalıq yedim, şor şirin. Bunun bir ziyanı olmaz. Uşaqlar da yeri, dəniz kənarı qarpız yemiş. Baxın, ən azından birincisi, bəli, o qarpızı yiyirsiz yiyin. Qarpızın 80% sudur, Fərid. Qalan 20% nədir? Şəkərdir. Bəli. Onu yiyin, çoxlu miqdarda bədəniniz su alır, isti mövsümdə nə qədər ki bədən su itirir, onun suyun əvəzləyicisi kimi doldurur. Amma qarpızı peynirlə, duzlu balıqla bir yerdə yemeyin. Siz olun, nə olur, xahiş edirik, Fəridlə biz sizə yalvarırıq, yemeyin. Mən yalvarmıram. Sən yalvarmırsan, ya. Tamam, mən yiyirəm axı. Deyirik, yəni sən yedin. Mən yiyirəm. Tamam. Amma dur, bir dəqiqə sözümü deyim. Sən mənə aman vermədin. Amma qarpızı da nə duzlu balıqla, nə də pendirlə yemeyin. Bir, ikincisi, dənizdə əgər onu yiyən kimi suya girməyin. Yox. Xüsusən uşaqlar. Bax, yedirdirsiniz uşaqları. Bata bilər suda. Bəli. Dərhal suya girməsin uşağınız. Bir balaca quruda gəssin, dostsun, bir balaca hərəkət eləsin ondan sonra. Niyə? İraq olsun. Kiçik bir, o qədər bədən o qədər ağırlaşır ki, uşağınıza təhlükəli bir vəziyyətə soxa bilir. Ona görə də, o, belə deyək də, diqqətli olun, o dəniz mövsümdə, çimərlik mövsümdə o dərhal yiyən kimi suya girməyin. Amma ki, o ki qaldı qarpızı pendirlə, duzlu balıqla, onu eləməyin. Nə bilim, baxaq da öyrə. Bəh, bax, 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 Fərid. Uşaq bunu yesə, deyəcək, ana, çox sağ ol, pendir bir başqa ləzzət verdi. Neyin yey? Heç nə, yiyin, nuş olsun, nuşu can olsun. Kəsək. Yavaş, diqqətli ol. Bunu sonra eləyərik. Bəli, artıq bu vaxtımız bitdi.
şey, nahar yeməyi kimi rahat şəkildə istifadə edə bilərsiniz. Sağ olun. Buyurun. Təşəkkürlər. Mən təşəkkür edirəm. Gələn həftə sizlə yenidən görüşəcəyik. Görüşmək növbəti mövzumuz şəkərlə bağlı olacaq. Sağ olun, salamat qalın. Sağ olun.